yaşamaq gözəldir də, yenə də vacib mövzular müzakirə olunacaq. Sağlamlıqla bağlı sizi düşündürən bütün sualları cavablandırırıq. Beyin qan dövranının kəskin pozulması, əlillik və ölümə səbəb olan ağır xəstəliklərdən biri. İnsultlar haqqında danışacağıq və bu xəstəliyin müayinə və müalicəsi barəsində ətraflı məlumat verəcəyik. Xroniki sistit xəstəliyinin sayı ildən ilə artmaqdadır. Səbəblərini araşdıracağıq. Geniş yayılmış hiperaktiv sidik kisəsi və aşağı və yuxarı sidik yolları infeksiyalar haqqında olacaqdır. Xəstəliklərin vaxtında aşkarlanması, düzgün diaqnozun qoyulması üçün peşəkarların çalışdığı Milan Hospitala müraciət edə bilərsiniz. Sağlamlığınızın qeydinə bizimlə qalın.